Ədalətli Rusiya Həqiqət Naminə partiyasının həmsədri Sergey Mironov Qazaxıstanda KTMT sülh məramlı kontingentinin daimi əsasda fəaliyyət göstərməsini təklif edib. KTMT qüvvələri Qazaxıstanda ekstremizmə qarşı mübarizə sisteminin, o cümlədən rusdilli əhalinin müdafiəsi sisteminin formalaşdırılması üçün əsas ola bilər. Təklif edirəm ki, KTMT hərbiçilərinin respublikada daimi qalması məsələsinə baxılsın. Bu, gələcək illər üçün sülh və əminamanlığın təminatıdır, deyə Mironov bəyan edib. Qeyd edək ki, yanvarın 5-də Qazaxıstanda baş verən ixtişaşlar fonunda ölkə prezidenti Cəmart Tokayev KTMT dövlət başçılarına müraciət edərək Qazaxıstana terror təhlükəsini aradan qaldırmaqda köməkli göstərməyi xahiş edib.